Ümitlerimiz böyüydü. Son bir yıllık almıştı. Biz onu gözlüyorduk şu gelsin. Böyle bir şey başımıza geldi. Binanın ümumi vəziyyətinə baktım. 8 binadan bir tane bunların binası. Yani həmin yararsız vəziyyətə düşmüşdü. Bina möhürlənmişdi ki, bu binada yaşayış olmaz. Amma müəyyən bir insanların pul ucbatından bu vəziyyətə düşməyinin səbəbi bütün bizim 4 tələbə daxil olmaqla o binadan bir nəfər sağ çıxmadı. Onların orada milli bayrağımız olan üç rəngli bayrağımız və Türkiyənin bayrağı tapıldı. Daha sonra Quran-ı Kerim tapıldı və sonra isə onların cəsədləri çıxarıldı. Biz daha belə hallar olmasın inşallah. Əziyyət çəkib gəldiyiniz üçün gələn əhləriniz ağrımasın. Əsulü əkəmməm Rabbi əngi əndən İrvab dişumə Sosyal